Herkese salam, kanalıma hoş gəlmiş. Keçən dəfə birinci hissəsini çəkdiyim, sevdiyim və sevmədiyim məhsulların boş qutusu videosunun ikinci hissəsini çəkirəm. Bir iki ay ərzində işlədib bitirdiyim, razı qaldığım və ya qalmadığım məhsullar haqqında məlumat vermək istəyirəm. Keçən dəfə ikində gördüyünüz paraşok, yumşaldıcı, sabun, şampun, hər şey var idi. Bu dəfə də eyniləndi, amma başqa markalar. Bunu çəkməkdə məqsədim nədir, bir daha deyin. İstifadə etməmişsinizsə, almaq istəyirsinizsə, fikriniz varsa, onun haqqında və yaxşı və ya pis olduğu haqqında məlumatınız olsun deyə bu videonu çəkirəm. İkinci bir halda isə ona görə çəkirəm ki, əgər sizin yaxşı bildiyiniz, məsəl üçün, mən hər hansı bir şampunu göstərirəm, ondan narazıyamsa, əgər sizin bildiyiniz yaxşı, məsləhətli bir şampun varsa, siz mənə öz təkliflərinizi yazasınız və mən istifadə edim. Yəni, bu qarşılıqlıdır. Öz yaxşı və ya pis bildiklərim məhsulları açıqlayıram. Eyni zamanda mənim bilmədiyim sizin yaxşı və ya pis məhsullar bilirsinizsə və mənə təklifiniz varsa çox istəyərdim ki, siz də mənə məsləhətlər verəsiniz, mən də istifadə edeyim, onlar haqqında məlumatlarım olsun. Məsəl üçün, keçən dəfə çəkdiyim videoda şampundan razı qalan çox olmuşdu. Mesajlar yazırdılar ki, Glisco şampunu, yaxşı şampunda istifadə elədim, sonra Persil paraşokun yazmışdılar, 2-3 nəfər yazmışdı, çox əla paraşokda aldıq istifadə. Yəni, indiyənəcən istifadə etməmişlər, amma mən video çəkəndən sonra məsləhət bildiyim üçün çox sağ olsunlar. Alıblar və razı qalıblar. Yəni, əslində qalsa bu video qarşılıqlı bir videodur. Yenə dediyim kimi, xahiş edirəm, əgər mənim bilmədiyim, istifadə etmədiyim bir məhsulu görürsün və mən axtarışdayamsa o məhsulun ən yaxşısından mənə təkliflərinizi yazın, mən də istifadə edirəm. Keçək əsas məsələyə. İlk olaraq sizə onu göstərtmək istəyirəm. Uksus, yəni Azərbaycan təbiri ilə deyəcək sirkə. Sirkəni nədə istifadə edirəm? Ev təmizliyində pulları silirəm. Nəyə görə sorsanız, nəyə görə? Pul yuyucu vasitələrdən, paraşok kimilərindən, gel kimilərindən istifadə eləmişəm. Mənim fikrimcə bilmirəm nə qədər doğrudur ya yox. Əgər səhvim varsa xahiş edirəm, düzəldin. Mənə elə gəlir ki, işlətdiyim, istifadə elədiyim bu müddət çərçivəsində mənə elə gəlir ki, o aldığımız pul yuyucu vasitələri pulu yuduğumuz an təmiz eləyir, amma bir müddət üstünə 1 saat mı, 2 saat mı keçdikdən sonra necə deyim sizə, başlayır tozu özünə çəkməyə. Kley kimi, özünə evdə nə qədər toz varsa pol tez çirklənməyə başlayır, özünə çəkir. Mənim fikrimcədir bu. Çünki mən uzun müddət müşahidə eləmişəm. Bir müddət keçəndən sonra kreyləşmə gedir, elə bir yapışqan bir hal olur pulda və evdə nə qədər toz varsa özünə çəkir. Özünə çəkir və bir sabahsı gün sizə elə gəlir ki, siz bu pulu bir həftədə silmirsiniz. Məncə bunun məntiqi buradadır ki, gözəl qoxu verə bilər, təmizlədiyiniz an 1-2 saatlığına təmiz eləyə bilər. Məntiqi buradadır ki, pul tez-tez toz hopsun və siz məcbur qalıb tez-tez pulu yuyasınız və tez-tez pulu yuduğunuza görə həmin istifadə etdiyiniz məhsul tez qutarsın. Tez qutardığına görə də gedib mağazadan həmin məhsuldan bir də alasınız. Bu da həmin firmanın yararınadır ki, məhsullarını çox-çox satır. Mənim məntiqi fikrim budur. Və bir müddət keçəndən sonra əsas da mamamın təkidi ilə sirkə işlətməyə başladım. Üzüm sirkəsi məsləhət görməzdim, çünki tünt bir qoxusu var və üzüm müddət evdən qoxusu getmir. Alma sirkəsi ola bilər, qarışıq bir sirkə ola bilər. Həqiqətən, polu çox dərinlənməsinə təmizləyir, evin havasını təmizləyir. Polun rəngini ağartmır. Nəyə görə polun rəngini ağartmır deyirəm? Çünki
Əvvəl pul yuduğum vasitələri, yəni belə tez toz hopduğunu gördüm. Domestosdan istifadə edirdim ki, mikrobları öldürsün. Amma bir müddətdən sonra gördüm ki, Domestos polun rəngini ağardır. Ağardır və parkiyə zərər verir. Xərər getirir. Və ondan da imtina etmək məcburiyyətində qaldım və sirkiyə başladım. Heç bir pola heç bir ziyan vurmur. Təbiidir. Mətbəxtə istifadə eləyə biləcəyi bir sirke pola insana zərər vermirsə, pola necə zərər verə bilər? Pol yuyucularından istifadə eləyirsinizsə, bir sirkəni istifadə eləyin, onun haqqında bir fikriniz olsun. Yaxşıdır, yox, pis. Artıq sizin verəcəyiniz bir qərardır. İkinci belə bir məhsul əlimdə var, Colgate. Colgate-dən başqa başqa firmalarında məhsullar var, ağız çalxayıcıları. Sözün açığı, üstündə yazıldığı kimi 12 saatlik bir təsiri yoxdur. Çox spirt, acı spirt ağzımda çox saxlasam, dilim damağım yana bilər. O dərəcədə spirt dadı gəlir. Və bundan sonra da alarammı, heç zənn eləmirəm ki, alaram bunu. Sadəcə təsadüfən görmüşdüm, almışdım, prob eləmək istəyirdim və elədim. Ağız yanmaqla bərabər 10-15 dəqiqə effekti olur ya olmur deyə bilərəm. Üstündə yazıldığı kimi 12 saat effektlidir deyə məncə aldadıcı bir məlumatdır. Saç üçün maska və balzam quru saçlar üçün. Saçımın uc hissələri gördüyünüz kimi codlaşıb artıq yanıb. Kəstirmək lazımdır. Ona baxmayaraq, bu maskanı istifadə edəndən sonra saçım xeyli bir müddət yumuşaq qalır. Bunun başqa rəngləri də var. Onlar istifadə edəməmişəm. Qırmızı rəngi. Həqiqətən də üstündə yazıldığı kimi quru saçları yumuşaldır və razıyam, yumuşaldır. Çox gözəl effekti var. Bunu keçən dəfə də göstərtmişdim. Bu dəfə də göstərtməkdə məqsədim, yəni ki, alsanız peşman olmazsınız. Əgər sizin də quru saç tipiniz varsa, saçınızı rahatlıqla istifadə eləyə bilərsiniz. Əgər hardan aldığımı bilmək istəsəniz, Fix Price-dan almışdım. Elə bir bahalı məhsul da deyil. Çox məsləhətlidir. Saç maskasından sonra sizə belə bir... Əvvəllər scrub istifadə eləmirdim. Bununla tanışdığım nə vaxt olub? Lazer epilyasiyasına gedəndən sonra mənə oradakı xanımı deyim, işçimi deyim, belə bir məsləhət gördü ki, əgər lazerdən istifadə elədiyiniz üçün bir müddətdən sonra tüklər dəri altında qalır və o dərini, ölmüş dərini təmizləmək lazım. Yaxşı vasitəsi bədən üçün skrabdır. Bu, kofi skrabıdır. Sözün düzünü desəm, yenə deyirəm, mən əvvəllər heç istifadə eləmirdim, heç bilməzdim ki də bu qədər yaxşı nəticə verə. Bədəni o qədər gözəl yumuşaldır ki, bəlkə bunu istifadə eləyəndən sonra belə bir sizə düşüncə yaranar ki, mənim ömür billah bədənim bu qədər yumuşaq olmayıb. Duş geli. Marsiellas. Marsiellasa keçməyimin səbəbi, açıq deyim, əvvəl Palmolive, fa, başqa gellərdən istifadə elədim. Amma ki, belə bir şey müşahidə elədim. Belə istifadə eləyib durulandıqdan sonra bədəndə belə sürüşkən bir hal olurdu. Bu da məni çox narahat eləyirdi. Yəni, məndə elə bir his qalırdı ki, sabun, gel bədənimdən təmiz çıxmayıb, sürüşürdü bədənim. Sonra bunu istifadə eləmək qərarına gəldim və həqiqətən çox gözəl durulanır. Çox gözəl durulanır və bədəndə çox gözəl qoxu qoyur, saxlayır. Bizdə bunun başqa meyvələri də var. Amma hal-hazırda əlimdə bu olduğu üçün bunu göstərtmək istədim. Əgər sizin də o sadaladığım gellər bədənizdə sürüşkən bir his buraxırsa, çox əminliklə deyə bilərəm ki, çox gözəl durulanır və gel istifadə elədiyiniz o qədər də sizi narahat eləmir. Mənim canım gözüm üz skrabım. Yəni, ömrüm yetdiyim qədər, YouTube-a video çəkdiyim qədəri ilə neçə dənə belə boş məhsullar, boş qabların məhsullarını sizə göstərmək videosu çəksəm də hər birində böyük məmnuniyyətlə sizə Chester Linea-nın bu skrabını göstərərəm.
və göstərməkdən də doymaram. Çünki çox işə yarayır, üzü yumuşaldır, ölü dəridən arındırır, pirişikləri qurudur, sızanaqları. Yəni, bundan artıq nə olsun? Yəni, keçən dəfə də dediyim kimi, başqa bahalı markaları alıb istifadə edib, işə yarayıb yaramayacağını anlayana qədər, vaxt keçənə qədər qısa və konkret, digərlərindən fərqli olaraq çox münasib qiymətə və işə %100 yarayan, yəni insanı yarı yolda buraxmayan bir məhsuldur. Ona görə də həmişə dediyim kimi yenə deyirəm, mən də evdə bundan bol-boldur. Yəni, elə bir qorxu gəlir ki, birdən elə məhsullar olur həqiqətən. Görmüşəm ki, satışdan yığışdırıblar, olmuyor, bir müddət olmuyor, bir ilimi, bir aymı. Tapmaram deyə çox qorxduğum üçün evdə məndə bundan 3-4 belə qablama var. Və başqa bir, ola bilər ki, istifadə eləyə bilərəm başqasından yoxlamaq üçün. Amma mən ömrüm yetdiyin qədər üzümə təsir, yaxşı təsir bağışlayacağı qədər başqa bir məhsula keçmək fikrim yoxdur. Uşaq sabunları. Məncə ikisi də yetərin qədər yaxşı bir markadır. Yəni, adı-sadı bəlirsiz bir sabunlandırsa, ikisi də mən deyərdim ki, yan-yana rəqabətlə gedən iki ən yaxşı sabundur. Bunları uşaqlarda istifadə edirəm. Amma ən çox hansı yaxşıdır desəniz, soruşsanız, ilisinə görə mi, effektinə görə mi desəniz, mən Secret-ı seçərdim. Secret-dan mənim başqa bir bağım var. Çünki mən uşaq olanda bizə həmişə mamam bundan istifadə edirdi və həmişə bunu görəndə nəyə görəsə uşaqlığım yadıma düşür. Sırf ona görə demirəm, həm qoxusuna görə, həm yenə deyirəm, sabunluq effektinə görə Secret çox, məncə Secret Johnson'dan bir addım yarım mı deyim, öndə gedənlərdəndir. Amma belə uşağınız üçün arasında qalsanız uşağınız üçün hansını istifadə etmək. İkisi də məsləhətlidir. Amma Johnson bənövşəyi rəngi olanı məncə daha gözəl qoxur. Nəinki bu yaşıl mı, göy mü deyim rəngi. Söhbət uşaqlardan düşmüşkən, uşaq sabunlarını demişkən, şampunlarına da bir nəzər salaq. Yəni, famil anadan olandan bəri ta bu günə kimi 2019-da düz 10 ildir. 10 ildir mənim dəyişməyən uşaqlara istifadə elədiyim və dəyişməyən yeganə şampun Johnson's Baby. Başqalarının nə? Açığı deyim, başqalarının o qədər istifadə eləməmişəm. Xəbərim yoxdur, bilmirəm, görməmişəm, tanımıram. Yalan deyə bilmərəm, istifadə eləməmişəm. Bəlkə bundan yaxşıları da var. Onu deyim ki, uşaq şampunları içində məncə gördüyüm qədər ilə ən bahalı şampun bunlardır. Və bahalığına görə də öz işin çox gözəl yerinə yetirir. Nəyi deyə bilərsiniz yerinə yetirir? Saçda aylan saçı uzundur, görmüşsünüz. Çox gözəl yumuşaldır, təmizləyir. Bir damcı şampun yetərin qədər köpüklənir. Bu da yetərin qədər köpüklənməyi nə deməkdir? O deməkdir ki, bir şampun test eləmək istədim ki, mən bir şampunu nə qədər işlədə bilirəm? Uşaq şampunun. Və mən üstünə yazdım, yapışdırdım ki, bunu ayın neçəsi, hansı vaxt? Yəni, ayın tarixinin üstünə yazdım, yapışdırdım. Və bir müddətdən sonra gördüm ki, artıq qutarır. Mən açdım onu, altına yapışdırmışdım ki, su dəyib xarab olmasın. Açdım, baxdım ki, mən bu şampunu nə qədər işlətmişəm. Düz 1 il 6 ay mən o şampunu 2 uşaq üçün istifadə eləmişdim. Yəni, bu onun nə qədər uğurlu olduğunu göstərir ki, bir damcısı o qədər köpüklənib, saç dibini o qədər təmizləyir ki, bir şampunu 2 uşağa təsəvvür edin, 1 il 6 ay işlətmək nə deməkdir? O deməkdir ki, yəni verdiyiniz
pul hədər getmir. Bundan sonra da heç dəyişmərəm. Dəyişmə fikrim də yoxdur. Hətta almışam, zapazı evdə var. Söz başqasından düşmüşkən belə bir şampunu da var idi. Ditska şampun, düzdür, bunu mən almamışdım. Atası ailə üçün almışdım. Ciddi sözümdür, heç 2 ay çəkmədi bu şampun. Özüm qəsdən bu şampunu bağladım, bir kənara qoydum ki, bu şampunu işlədim. Bəlkə bundan da yaxşıları var, başqalarına da icazə verim, nəticəsini görüm. Amma düz sözümdür, düz 2 aya kimi, bəlkə 2 aydan bir az çox istifadə elədi və çox tez bitdi. Çox codlaşdırır. Təmizləməyini təmizləyə bilər. Bir ovuc şampunla, əgər onu bir dəfə vurmuşsunuz, təsəvvür edin, 3 dəfə şampunluyursa saçın uşağın, 3 ovuc şampun nə qədər çox gedə bilər ki? Mənə görə ən gözəl, ən uğurlu şampun Johnson's Baby şampunudur. Yəni, istifadə eləməyinizi məsləhət görərəm. Uşaqlardan keçdik böyüklər üçün. Böyüklər, keçən dəfə bunları göstərmək istəyirdim, amma bəzi səbəblərdən dolayı göstərə bilmədim. Çünki, daha doğrusu göstərtmişdim, amma görüntü effekti o qədər yaxşı çıxmadığına görə o yeri montaj eləmişdim, göstərtməmişdim. Amma bu dəfə göstərtmək istəyirəm. Rexona və Lady Spistik. Rexonadan başqa Nivea da var. Nivea ilə Rexonanın fərqi, mənə görə desəniz, iyiləri, qoxuları çox gözəldir. Qalma effekti aşağı-yuxarı ikisində də eynidir. Amma üstündə yazıldığı kimi 24 saatda, yox 48 saat yazılır, yalandı qətiyyən. İkisi də yetərin qədər irəlləmiş bir markadır. Amma ikisində də sırf spreylərdən söz gedir. Yəni, maya kimi olanlardan demirəm, sırf sprey kimi olanlardan deyim ki, istifadə eləyəndə göstərə də bilərəm. Duman bürüyür evi. İçindən o qədər ağ mil kimi, toz kimi. Maddə çıxır ki, yəni inanılmaz bir dərəcədə insanı boğur. Yəni bir anlığa insan deyir ki, bir ələqqaz filan olsaydı, adam ağzına taxardı, boğulmazdı. Hələ də yəni o dərəcədə. Yəni bunun səbəbi nədir, hələ də bilmirəm, aydınlaşdıra bilmirəm. Bunu biraz yumuşaq eləmək olar, yəni. Məncə bilmirəm. Yenə dediyim kimi, markasına mı, dayanıqlıq qüvvəsinə mi deyim, sözüm yoxdur. Sırf bu insana boğan ağ maddələr insanı məncə bu məhsullardan soyudur. Amma Rexonadan çıxan o maddə qədər ağır bir maddə, boğucu bir maddə çıxmır. Nisbətən bu daha yüngüldür. Dayanıqlığı soruşursunuzsa, məncə aşağı-yuxarı ikisi də eynidir. Hətta üçü də, Nivea, indiqabı məndə yoxdur, göstərə bilmirəm. Üçü də eynidir. Mənim fikrim budur. Siz nə fikirdəsiniz? Bilmirəm. Aşağı yazsanız, başqa biri varsa, məsləhət görsəniz, çox sevinərəm. Və ən sonda bağlamaq istəyirəm bu videonu gözəl bir parfümlə. Öncədən, başdan deyim ki, bu parfüm elə də bahalı bir parfüm deyil. Mən bunu sorsanız haradan almışam deyim, mən bunu Padruşka kosmetika mağazasından almışam. Lady Paphos. Həddindən çox fresh bir qoxusu var. Təmiz təravətli qoxusu var. Bahalı parfüm işlədən və onun mübdalası olan, Azərbaycan dilində desək, bağımlısı olan insanlar var. Onlar, yəni, heç də qınamıram. Parfüm tutqum olmadığına görə ürək rahatlıqlığı ilə, yəni, bahalı parfümda gözüm qalmayacaq dərəcə rahatlıqla aldığım, istifadə elədiyim və məmnun qaldığım bir parfümdür. Büdcənizə uyğun, gözəl ətri, dayanıqlığı uzun müddət olan, heç də bahalılardan geri qalmayan münasib qiymətlərə deyərdim ki, parfümlər var. Düzdür, burasının
Xüsusi qeyd eləmək istəyirəm ki, yəni bazarlardan yol qıraqlarında satılan parfümləri qəti almayın. Çünki o harda istehsal olunduğu haqda, istehsal olunmaqları haqda deyə bilmərəm. Onlar məhsul yerlərdə istifadə olunur. Bu da dəri xərçəng xəstəliyinə gətirə bilər. Yəni bu yerinə xüsusi diqqət yetirin. İndi elə bir zamanədir ki, heç nədən bir xəstəlik çıxa bilər. Hələ də ki, yol kənarlarında satılan parfümlərdən söz gedirsə, qəti oralardan ucuzdur deyə almayın. Əgər güvənilir bir parfüm, uzun müddət dayanıqlı parfümlər axtarırsınızsa, kosmetika mağazalarında hər büdcəyə uyğun gözəl qoxulu parfümlər satılır. Şərt o deyil ki, gedib 400-500, 600-700 manat verib hər hansısa bir parfüm alasınız. Yenə deyirəm, diqqət edin, bazarlarda yol qırağına satılmış parfümlər olmasın. Onun xaricində kosmetika mağazalarında yenə dediyim kimi hər büdcəyə uyğun, hər zövqə uyğun, elə insan var şirin parfüm, şirin qoxulu parfüm sevir, elə insan var tünd qoxulu parfüm sevir, elə insan var fresh qoxulu parfüm sevir. Yəni hər zövqə görə, hər büdcəyə uyğun parfüm ala bilərsiniz. Ona görə də sağlamlığınızın qeydinə qalın. 3-5 manatın söhbətin eləməyərək özünüzə uyğun parfüm məncə hər qadının olmalıdır. Ümid varam ki, video xoşunuza gəldi. Ümid varam ki, kimin üçünsə yararlı oldu. Əgər yenə xahiş edirəm, mənə məsləhətiniz, təklifiniz, sualınız varsa aşağıda şərh yerində mütləq yazın. Yəni heç bir sualı, şərhi gördüyünüz qədərinə cavabsız qoymuram. Çoxunu, əksəriyyətini vaxtım yetərin qədər oxuyuram. Əgər videonu bəyəndinizsə bəyənməyi, hələ də abunə deyilsinizsə abunə olmağı, həmişə gözəl görünmək ümidi ilə sağ olun, gəlin videoda görüşənə dək.